Görüs Qafan yolunun və Zəngəzurun Kəndər arası yolunun üstündə silahlı Azərbaycan əsgərinin gəzdiyini görmək olar. Qafandan üzü Çakadin, Şikahoq kəndlərini bağlayan yolun üzərində Azərbaycana xoş gəlmisiniz lövhəsi var. Bir neçə vaxt əvvəl bu yazının üstü qara rənglə boyansa da, Azərbaycanlılar yenisini quraşdırdılar. Yerli rəsmlər Azərbaycan əskərlərinin yolda silahla gəzməməli olduqlarını deyirlər. Gərək onlar yolun müşahidə məntəqəsindən irəli çıxmasınlar. Qafanın 37 kəndindən 16-sı sərhəd yanıdır. Gevorg Badyanda sərhədlərin yenidən dəqiqləşdirilməsindən sonra tərtib olunmuş xəritə var. O, Sovet dönəminin sərhədlərini qayıtdıqlarını vurğulayır. Digər, Qubadlı və Zəngilanı qaytarmaqla sakinlərin kənd təsərrüfatı ilə rahat, məşğul olmaq imkanları və təhlükəsizlik xətti itirilib. Qafan Çakaten yolunun 4 kilometri Azərbaycan tərəfə keçib. Əyalət rəhbəri bu yolun təhlükəli olduğunu deyir. Çalışırıq ki, bu yolla gedəndə tək getməyək. Axşamlar bu yoldan istifadə eləmirik. Samvel Ağabekyan hər gün bu yolla gedib gəlir və silah əldə etmək üçün sənəd toplayır. Uşaqlarım şəhərdə olduqlarından hər gün bu yolu gedib gəlməyə məcburam. Kim mənim təhlükəsizliyimə təminat verə bilər ki, silahsız burdan qafana rahat gedib qayıdım. Məcburam özümü müdafiə üçün silah əldə edim. Miyat Martakan zəng versinəm. Şikahoq sərhəd yanı ərazidir. Elə yerləri var Zəngilanın bir neçə addımlığındadır. O torpaqlara taxıl əkilib. Necə biçəcəklərini bilmirlər, otlaq yoxdur, mal qaranı da tövlədən çıxara bilmirlər. Son illərdə Almaniya İnkişaf Bankı bir neçə layihə gerçəkləşdirib. Pəncərə və günəş qızdırıcılar quraşdırıblar. Kəndi turizm məkanına çevirmək istəyirdilər. Hər il bura kəndin tarixi abidələrini ziyarət etmək üçün 2000 turist gəlirdi. Şikahoqda indi cəmi 56 ailə yaşayır. Sovet dövründə burada 250 şagirdlik məktəb binası inşa edilmişdi. Hazırda məktəbdə cəmi 6 şagird təhsil alır. Evlənən yoxdur, doğuş yoxdur, buranın gələcəyi yoxdur. Kənd sovetinin keçmiş sədrinin gənclik illəri bu kəndin gənclik çağı ilə üst-üstə düşüb. Getdikcə iş yerləri bağlanıb, əhali azalıb. Yollar da artıq Azərbaycanlılarındır. Yaxşı həyata, təhlükəsiz həyata ümid edirik. İndi bu ümidimiz də puç oldu. Keçmiş Sovet sədrinin hökumətə təklifləri var. Kəndə su çəkilməlidir. Mal qaranı dövlədə saxlamaq üçün şərait yaradılmalıdır. Təhlükəsizlik də ətrafda silahlı əskərlər olanda yox, dinç sakinlər olanda hiss ediləcək.